Bugündən minimum pensiya həddi 160 manatdan 200 manata çatdırılır. 660 min təqaüdçünün pensiyasında əhəmiyyətli artım olacaq. Ümumiyyətlə, Azərbaycanda həyata keçirilən sosial siyasətin əsas prinsipləri şəffaflıq, əlçatanlıq və ünvanlılıqla müəyyənləşir. Bu isə o deməkdir ki, sözü gedən siyasət cəmiyyətin bütün üzvlərini sosial təbəqələrinə əhatə edir. Azərbaycanda həyata keçirilən sosial siyasət əhatə dairəsi və miqyasına görə dünyada nümunə kimi qəbul olunur. Bu siyasətin əsas özəlliyi hər bir vətəndaş xüsusilə əhalinin həssas təbəqələrinin ondan yararlanmasından ibarətdir. Başqa sözlə, dövlət Azərbaycan insanının maraq və mənafelərini hər şeydən üstün tutur, onun rifahının daha da yaxşılaşması üçün davamlı tədbirlər görür. Bu ilin əvvəlində təsdiq edilən inqilabi xarakterli sosial islahatlar paketi də deyilənlərin əyani sübutudur. 4,2 milyon insanı əhatə edən 5,3 milyard manatlıq maliyyə tutumu olan islahatlar paketinin birincisi artıq uğurla başa çatdırılıb. İkinci paketin icrası isə davam edir. Lakin dövlət sosial sahəyə strateji və davamlı müstəvidən yanaşır. Çünki sosial sahə bizim üçün prioritet sahədir və hər zaman bu sahə diqqət mərkəzində olubdur. Bugün də belədir. Azərbaycan vətəndaşlarının rifahı, onların yaşayış səviyyəsi daim diqqət mərkəzindədir. Və imkan daxilində bu məsələləri biz həll edirik. Onu da bildirməliyəm ki, bu sosial paketin həyata keçirilməsi üçün çox böyük maliyyə vəsaiti tələb olunur. Tələb olunan resurslar isə Prezident İlham Əliyevin liderliyi ilə həyata keçirilən praqmatik siyasət nəticəsində yaradılıb. Məsələn, 15 il bundan əvvəl ölkədə ümumdaxili məhsul 400 milyon manatdan az olduğu halda, hazırda bu rəqəm 82 milyard manatı üstələyir. Dərinləşən islahatlar idarə etmədə şəffaflığın artırılması bu imkanları daha da artırır və sözsüz ki, əlavə gəlirlər dövlət başçısının dəfələrlə bəyan etdiyi kimi ilk növbədə sosial məsələlərin həllinə, insanların rifahına yönəldilir. İkinci sosial islahatlar paketi çərçivəsində oktyabrın 1-dən pensiyaların məbləğinin 160 manatdan 200 manata çatdırılması da bir daha dövlətin sosial yönümlü siyasətini əks etdirir. Bir faktı da xüsusi qeyd etmək yerinə düşər. Ölkədə əmək pensiyasının minimum məbləğinin təkcə bu il ərzində 72,4% artırılması əhalinin həssas təbəqələrinə qayğı və diqqəti əyani şəkildə ifadə edir. İkinci artımdan sonra pensiyam yüksəkdir. 446 manat pensiya alıram. Özüm 40 ildən çoxdur müəllimə işləmişəm. İndi yenidən yenə artıb. Əvvəl 300 manatdan başladı, artımla gəldi, çıxdı o qiymətə. İndi mən 800 manat pensiya aldım. Mənim dövlətim o qədər qayğına qalır ki, neçə dəfə mənim təqaüdüm qalxıb. Ölkəmizdə minimum pensiyanın yeni məbləği ilə eyni zamanda pensiyaçıların yaşayış minimumunu 34,2%-də üstələməsi təmin edilir. Bununla da pensiyaların alıcılıq qabiliyyəti baxımından Azərbaycan MDB məkanında ilk yeri tutmuş olur. Digər mühüm məqam isə fərdi hesabının sığorta hissəsində qeydə alınan pensiya kapitalının ildə bir dəfə müəyyən olunan istehlak qiymətləri indeksinin illik səviyyəsinə uyğun olaraq indeksləşdirilərək artırılmasıdır. Sözsüz ki, bu gələcəkdə yüksək pensiya məbləğləri ilə təminat üçün mühüm önəm kəsb edir. Lakin yalnız bunlar deyil, ümumilikdə Prezident İlham Əliyevin 2019-cu il iyunun 18-də imzaladığı sərəncamlara əsasən sentyabrın 1-dən ölkəmizdə minimum əmək haqqı 40%-də artırılaraq 180 manatdan 250 manata çatdırılıb və ya ilin ötən dövründə 92,3%-lik artım təmin edilib. Eyni zamanda həmin məbləğin yaşayış minimumunu 180 manat, yəni 40% üstələməsinə nail olunub. Dövlət sektorunda çalışan 400 min insanın əmək haqlarında 20-50%-lik artımlar edilib. Bununla yanaşı xüsusi şərtlərlə pensiya təyin olunmuş 94 min nəfərin pensiyası orta hesabla 31% artırılıb və s. Göründüyü kimi ilin ötən dövründə inqilabi xarakterli islahatlar olduqca böyük əhali təbəqəsini əhatə edir. İslahatların başlıca meyarı isə əhalinin gəlirləri və onun alıcılıq qabiliyyətinin artırılmasıdır. Məsələn, sentyabrın 1-dən artırılan minimum əmək haqqının alıcılıq indeksinə görə Azərbaycan MDB məkanında ikinci yeri tutur. Lakin dövlət əhali gəlirlərini başlıca meyar hesab edir və bu səbəbdən də pensiya, müavinətlər, minimum əmək haqqlar və maaşların artırılması daimi prioritetlər sırasında qərarlaşıb. İlin əvvəlindən ölkə başçısının əhalinin sosial müdafiəsi bağlı imzaladığı 40-a yaxın fərman və sərəncam, iki sosial islahat paketi də ölkədə sosial siyasətin davamlılığı həqiqətini ortaya qoyur. Bu çox ciddi göstəricidir, çünki bu deməkdir ki, ölkəmizdə artıq yaşayış minimumu 33% bizim minimum pensiyalar üstələyəcək. Və biz Azərbaycanda bu il ərzində aparılan sosial islahatlara baxsaq, əlbəttə ki, ilin əvvəlində biz nəzər yetirdik ki, 40%-a yaxın bir artım olmuşdur, pensiyalar 160 manata çatdırılmışdır.
artırılmışdı. Biz 40%-lik bir artımın şahidi olduq və növbəti dəfə bugündən artıq növbəti biz artımın şahidi oluruq və 25% minimum pensiyalar artır. Bu ümumilikdə biz pensiya islahatına nəzərə yetirsək, bu iki artım nəticəsində 73%-ə yaxın bizim pensiyaların artırırıq və əlbəttə ki, bu əhalinin gəlirlərinin gücləndirilməsinə baxımından çox vacib bir addımdır. Növbəti illər üçünsə biz bu islahatların davam edilməsi üçün əlavə 3 milyard xərcləməsi nəzərdə tutulur. Beləliklə, dövlət başçısı tərəfindən cari ildə təqdim edilən ikinci sosial paket ümumilikdə 750 mindən çox vətəndaşın pensiyasının ciddi şəkildə artmasını təmin edib ki, bu da ümumən əhalinin sosial müdafiəsinin gücləndirilməsində daha bir mühüm addımdır. Dərinləşən islahatlar, əldə olunan əlavə gəlirlər, nəhəng transmilli layihələrin tam işə düşməsi isə əhalinin sosial müdafiəsinin gücləndirilməsi haqqında daha nikbin proqnozlar səsləndirməyə imkan verir. Çünki Prezident İlham Əliyevin idarəetmə fəlsəfəsində Azərbaycan vətəndaşının rifahı ali məqsəd hesab olunur. Sahəddin Hüseynov, Könül Məmmədova, Tural Qurbanov xəbərlər.